мы российских солдат ни в коем случае в плен брать не будем, так же как и кадыровцев. Gürcü legionu Ukrayna'da artık Rus askerlerine esir götürmeyecek. Bunu efir programının efirinde Ukrayna tarafında dövüşen legion rehberi Mamuka Mamulashvili deyip. Biz Rus işgalcılarına esir götürmeyeceğiz. Bu karar kadrovçulara da aitti. Onlara rehim olunmayacak diye Mamulashvili bildirip. O, bu kararın Rus əskərlərinin Buça'da təşkil etdiyi qırğından sonra alındığını açıqlayıb. Mamulashvili Rus əskərlərinin mülki şəxslərə, xüsusən də uşaqlara və qadınlara rəhm etməliklərini vurğulayıb. Mən başa düşürəm ki, müharibə qaydalar var, amma Ruslar həm mülki şəxslərə, həm hərbçilərə, xüsusən də uşaqlara və qadınlara münasibətdə bu qaydanı pozurlar. Biz niyə bunu edən hərbçiləri güllələməməliyik, deyə o bildirib. Legion rəhbəri Ukrayna ordusunun digər hissələrinin də Gürcü legionundan nümunə götürəcəyini ümid edir. Qeyd edək ki, sosial şəbəkədə bir müddət əvvəl əsir düşmüş yaralı əskərlərin əlləri bağlı halda öldürüldüyü videolar yayılıb. Ну, оккупанты, давайте назовем их так, они российские солдаты. Безусловно, но о них связаны руки. Угу. Да, у оккупантов порой связывают руки и ноги. Мы российских солдат, я вот за грузинский легион вам говорю сейчас, мы российских солдат ни в коем случае в плен брать не будем, так же, как и кадыровцев. Ни одного человека в плен не попадет.